Əziz izləyicilər, hərbi xəbərlərimizi Ermənlər dislike edirlər. Sizdən xahişimiz videolarımızı maksimum dərəcədə bəyənin. Cəphənin Ağdam istiqamətində gedən döyüşlərdə Ermənistan Silahlı Qüvvələrinin bölmələrinə ciddi ziyan vurulub. Bu barədə publikə Azə Müdafiə Nazirliyinə məlumat verilib bildirdib ki bu istiqamətdəki 37-ci atıcı diviziyanın 4-cü matatıcı alayına müdafiə sahəsindəki minatam batareyasına endirilən artilleriya zərbələri nəticəsində düşmən itki verərək mövqelərini tərk edib. Alayın gücləndirilməsi məqsədi ilə buraya gətirilən və içərisində könüllülər olan avtobus qəza yoxluğu. Nəticədə 30 nəfərədək ehtiyatdan çağrılmış. Hərbi vəzifələrin xəsarət aldığı məlum olub. 62-ci artilleriya brigadasının 4-cü reaktiv divizyonunun atəşə tutulması nəticəsində 1 B M21 qrad yaylım atəşli reaktiv sistemi sıradan çıxarılıb, şəxsi heyət arasında ölənlər və yaralananlar var.